اللهم صل على محمد وآل محمد وعجل فرجهم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وصلى الله على سيدنا ونبينا أبو القاسم محمد صلى الله عليه وآله وسلم وآله التيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين bağışlayan və mərhəbân Allah təbârakı və təâlânın adı ilə bu gün bismillah Qur'an-ı Kərim növbəti bəslərində Təhrim surəsinin məna, məfhum və ilahi göstərişləri ilə tanış olmaqlıq barəsində inşallah bəhsimiz davam edəcək. Və Allah təbərək və təaladan bu ildə onun məxsus lütf və mərhəmətinə ehtiyacımız var. Bəhsərimizin həmişə olduğu kimi davamında ilk növbədə bir neçə fəqehi və əhcamə ilahi təkliflərin hər bir həddi buluğa yetmiş Məslmanın boynunda olan vəzifəsinə işarə edirik. Keçən bəhsimizdə qeyd olundu ki, məntiq nöqteyi-nəzərindən bilməyənlərin, yəni ona deyərlər cəhli və cəhalət, nadanlıq, insan çox şeylərdə bilmir, cəhaləti var, elimsizliyi var. Və bu səadə də həm ağıl, həm məntiq, həm Quran, həm hədis və bütün bəşəriyyətin ümumi sağlam ağlı bunu qəbul edir və təkid edir ki, bilməyənlər bilənlərə müraciət etməlidir. Bu mənada təqlid də həmin məsələdir ki, bu gün əgər görürsüz gəliblər fəqət şəriə şey, İslâm aləmində Əhləbeyt məktəbində gəliblər istəyirlər ki, təqlid məsələsinə ki, bir bilməyənin bilənə müraciətidir özünün məxsus şəraitiylə məlum olur ki zalimlər və İslam düşmənləri müsəlmanların içərinə nüfuz eləməyilikdən əlavə bəhs əhləbeyt məktəbinin naşıqlarından gedir. İsteyirlər ki bu cəmiyyəti ilahi qanunlarla, ilahi fəlsəfi göstərişlərlə bəşəriyətə nicat yolu verən Quran, peyğəmbər, Əhləbeytəleyhəssalamın İmam Zaman məktəbinin davamçıların birinci növbədə bunların alimlərindən ayrsınlar. Vəxti ki bir dəstə öz xalis rəhbərindən, xalis alimindən ki şəraitin deyəcük buna biz deyirik müctehid, yəni bütün ömrün günün uzun illər ibadət, itaat, saflıq, paçlıq və elmi dərin ilahi ilmlərin araşdırılması ilə Quranın, hədisin və bu Quran və hədisə aid olan bir 15-16 elm var ki, biz burada aça bilmirik, vaxtımız yoxdur bu mövzuda. Bunlarla məşğul olan bir müctəhid dediyimiz Ağıl şəkildə bir saf, paç, ən bilikli, ən salatlı nöqtey nəzərdən və ən imanlı bir doqquz sifətə malik olan bir şəxsiyyəti gəlirlər müxtəlif şərböhtanlarla, müxtəlif necə möminləri, alimləri, müxtəlif hamının gözünün qabağında şər kampaniyaları ilə, şər şeytani ilə hilə proqramları ilə çorlamaq istəyirlər, alimləri də, adi insanları da ki, onların vəzifəsi budur müraciət eləyə, yəni təqlid eləyə, təqlid də yəni onun arxasıcından gedə, onun sözün elmi nöqteyi-nəzərdən qəbul eləyə ki, bəli, həm şərqi nöqteyi-nəzərdən, həm Quran nöqteyi-nəzərdən, həm Allahın elə qanunu budur, həm peyğəmbərin, həm imam zamanın tapşırdığı budur ki, Əhl-i Beyt təşəqqülləri öz cəmiyyətlərində bu cür paç və bu cür ən bilikli müctehidlərə onların göstərişləri əsasında öz ilahi vəzifələrini əməl eləsinlər. Allahın onların boynuna qoyduğu vəzifələrə əməl eləsinlər. Buna deyirlər təqlid. Hər kəs bundan kənarda qərar tutursa və istəsə ki belə şeylərə diqqət eləməsin. Yəni bu insanlar artıq özləri özlərinin həm imanların, həm əqidələrin, həm yolların, həm gündəki 17 dəfə namazda deyir gündəlik namazlarda ehtina sıratül müstəqim ilahımə düzgün yola hidayət elə. Yəni mən deyirəm bunu, amma əməldə alimmi tanımıram, müftidəmə də bağlamıram. Hansısa bir şeytani təbliğatın nəticəsində gedirəm. Kör-köranı özüm bildiyimi eləyirəm. Bəzən təkəbbür gəlir, cəhli mürəkkəb gəlir, bilmir, güyə bilir bir-iki dənə söz ürdüyünüb ordan-burdan elə bilər ki, elə bu özü bir müştüdür, hetdir, bunun da ehtiyacı yoxdur. Bu, nə bilim, şovinist-şovinist proqramlarla təbliğatlara düşür, zehnin əlindən verir, əqli nəlindən verir. Və bu da səbəb olur insanın İmanı da əldən çıxsın, quru dildə Allahə etiqad olsun. Və hətta əgər imanda o imanı ki, cəhalət imanı ilə möhkənlənir, gecə namazı da qılır, gəlir, çıxır olur xəvaric və zamanəsinin müşteidinə qarşı qılıç çalır. Şübhəsiz ki, zamanəsinin aliminə qarşı çıxan və onun müqabilində dayanan şübhə yoxdur ki, İmam zamanının müqabilində qılıç çalacaq. Bu faktdır, bu tarixi faktdır. Ona görə də indidən əslində bəhsi müctehid, bəhsi təqlid eləməlik, bəhsi vilayət, bəhsi vilayat-ı fəqih, fəqihin hakimiyyətə gəlməsi və bunlar hamısı imam zamanın o dünyəvi hakimiyyətinə hazırlıqdır. Sən nə qədər alimə bağlısan, alimin sözünü qəbul eləyirsən Yox, gəlib alimin müqabilində, müctehidin müqabilində bayraq qaldırasansa, bəs indidən sənin vəzifən məlumdur. Bütün bunları nəzərə alaraq biz yenə də növbəti bəhsimizdə keçiləmək istərdik ki, bəs məlum oldu ki, əksər insanlar, əksər müsəlmanlar ilə 15 yaşından oğlan, 9 yaşından qız uşağı təqlid etməlidir öz vacib vəzifələrin həddi buluğa yetəndən sonra hansısa bir elmi ilahi bir kitab əsasında onları araşdırmalıdır və onlar əsasında hərəkət et etməlidir. Cünu özü alim deyil. O artıq bu səadə heç nə bilmir. Və bundan da ötrü alimlər bu günləri müasir dövrdə özlərinin elmi ilahi risala kitablarını çıxardıblar. Yəni dini kitabları ki hər bir müsəlman, hər bir əhləbeyt aşiqi o müsaitdə ki ona bağlanıb onun sözü əsasında artıq ibadətlərini, saatlərini tənzimləyir ki birdən batil olar, birdən aradan gedər mənim zəhmətlərim. Allah məndən razı qalmaz. Gəlib o məsələni tapbalıdı, o kitabı tapbalıdı, axtarmalıdı təqlid elədi bağlandığı müştəhiddən və o əsasda gündəlik mütaliələrində yavaş-yavaş istənilən mövzu ki, o ilə mübtələb beydi, ona bağlı olur. Görürsən, o məsələ qabağa çıxır. İlk növbədə müraciət elədiyi kitab özünün əlində olmalıdır. Ala onun kitab əlində olmasa onların e, nəzərlərin bilən Alimlərin, müftülərin, nəzərlərin bilən yerli ədalətli və onlara bağlı olan ruhanlara, alimlərə müraciət olunmalıdır ki, onda ədaləti şəhddir. Ki ondan görə öyrəndiyi sözü bilsin ki, bu bəli alimdir, bunun təqvası var, bunun əqidəsi düzdür. Bu mənə inşallah o müftüdün e, nəzərinin olduğu kimi düz çatdıracaq. Ər ürəyi arxayın olmalıdır ki, bəli mən bu mövzuda Arxayınam ki öz e, bağlandığım müftəhidin məsələlərini öyrəndim. Hələ biz yenə də bu mövzuda o ilahi hüquq və qanunların mənəvi nöqteyi nəzərdən hər bir şəxs necə əmələgət necə ələ gətirilməsi bəhsində biz üç məsələni e, qeyd eləmək istərdik ki, üçüncü gəlir təqlidə çıxır. Birinci budur ki, insan ya özü müctehid olmalıdır. Yəni özü o qədər oxumalıdır ki, artıq bütün məsələləri Qurandan, peyğəmbərdən, əhləbeyt məktəbindən o 16-17 ilmi 20 il, 30 il, 40 il oxuyandan sonra olur müctehid, ictihad edir, yəni artıq bütün məsələləri bilir. Ehtiyac yoxdansa başqa alimə müraciət etəsin. Bəli, bu cür şəxsiyyətlər barmaq sayı qandır, çox azdır, 1% ola bilər cəmiyyətdə olsun. Slam cəmiyyətində bunlar özləri özlərinə özlərinə bağlıdılar. Ehtiyacları yoxdur təqildə. 2-ci dərsdə insanlar müsəlman aləmində Əhləbeyt təşkilatı arasında ola bilər çox uzun müddət oxusun, o qədər oxusun ki, dey o müftəhi səviyyəsində olmasın, amma ondan aşağı səviyyədə olsun ki, artıq o bütün müftəhiyyətlərin nəzərin elmi nöqteyi-nəzərdən həm özü araşdırıb həm artıq onların yollarını bilir, amma o lap belə deyək, maksimum kulminasiya nöqtəsinə çatmayıb müxtəlif müştəhitlərin nəzərlərinə nəzərə alır. Bilir ki, hansı müştəhit bunu haram bilir, bunu müstəhəb bilir, o birsinin vacib bilir, o birsinin e, vacib bilmir. Bütün məsələlərə aydındır və eləyə bilər özü ehtiyat eləməyiklə öz vəzifələrin ki, bu çox ağır bir dənə məsuliyyətdir qiyamətdə cavab verəcək. Bucür getsin. 1% insanlar da, 5% insanlar da, alimlər də bucür ola bilər. Onlar yəni müctəhid səviyyəsinə çatmış alimlərdir, amma müctəhid deyillər. Onlara təqlid eləmək olmaz. Özləri özlərinə ehtiyatla əməl eləyirlər. Amma bundan kənarda qalan üçüncü qism ki, biz bunlardan hesab olunuruq, həmin adi insanlar ki vaxtları yoxdu. Misalmandılar, hətta Quran da oxuyurlar, hətta kitab da oxuya bilirlər, elmi məlumatları da var. Müəyyən mənada İslamın az çox məsələləri ilə məşğuldular, mütaliələri var, amma bunlar dini, e, ilahi hökmləri, ilahi vəzifələri, namazı necə qılmaq lazımdır, təhqiq et aparmıblar, elmi bəhsəri yoxdur. Bunlar gəlirlər, hamısı demək olar ki, cəmiyyətin 90% Bu sahədə mügalliddir. Öz alimlərindən o tiylən o alimlərçi gələcək bəstə diləcək onlardan birinə bağlı olmalıdır və biz də bunların içisindük. O öz müftihidin tappalıdır. Cami şərait ki, müxtelif şəraitlər var. Biz onları deyəcük gələn bəstələrimizdə və ona bağlı olmalıdır. O müftihid də diri olmalıdır. Həyatda olmalıdır. İbtidadan ölü, yəni dünyadan getmiş o alime bağlanmaq olmaz. Amma onda qalmaq olar. Sonradan bu bəssələrə biz işarələyəcük və bütün bunların hamısı son nəticədə yenə də e, insanları biz 3 qismə bölürük müsəlman aləmində. Bəli, bunlar ya müctehiddilər, ya ehtiyata əməl edən yüksək dərəcəli alimlərdir, ya da əksəriyyət təqlid ediyən adi mömin müminələrlədir. Çünki bunların da bu təqlid edilənlərin də üç xüsusiyyəti var. Əvvəl budur həddi buluğa çatsın, təklif onun boyuna gəlsin. Ona qədər heç bir vəzifəsi yoxdur. İkincisi özüm üstədit üç olmasın. Üçüncüsü də dediyimiz o ehtiyat ediyən insanlardan alimlər səviyyəsində olmasın. Yerdə qalanlar bizlərin hamımız təqlid etməliyik və öz yolumuzu, öz məsələlərimizi bilməliyik hansı alimin, hansı müftidin nəzəri əsasında yerinə yetirəcəyik. Və amma bəsimizin davamında biz yenə də Quran-Kərim-in Təhrim surəsinə qayıdırıq. Və bu Təhrim surəsində biz qeyd etdik ki, Allah təbarak və təala ailə məişət məsələsindən bir cüz'i bir məsələdən başlayır, o məsələni hökumətin açır rəhbərlik məsələsi peyğəmbərlik peyğəmbərə tabe olmaqlıq və peyğəmbərdən eee belə deyə nümunə götürmək onların ailələrinə onun zövqcələrinə ibrət, tövbə və sonra girişdənilir gələb-çıxılıb qiyamət səhrəsinə ümumi insanların e, iki yerə bölünməsinə bəziləri iman gətirir, bəziləri küfrə düşür və Allah təbari keş otalar neçə dəfə xitab bilir. Ya eyuhallazina amanu, ya eyuhannas, ya eyuhallazina amanu, ya eyuhallazina kəfru. Həm iman gətirənlərə növbə-növbə, həm immandan çıxanlara, küfr eləyənlərə, həm bu dünyalarına, həm o dünyalarına və bu cür biz bəhsəri davam etdirdik. Axırıcı bəhsimizdə biz Peyğəmbərin həyat yoldaşlarının tövbəsindən sonra ki Allah buyurdu ki 7-ci ayədə Təhrim surəsində gəlin tövbə edin sonra yenə ümumi bir müsəlmanların da tövbə məsələsinə işarə olunur. Yəni ümumi möminlərin iman gətirənlərin də tövbəyə ehtiyacı var. Allah peyğəmbərimizin də əhli Ayalı, yani zövcələri müsəlman idilər. Onlar da iman gətirmişdilər, möminə idilər. Yəni Allah'a, Qur'an'a, peyğəmbərə inanmışdılar. Bəs vaxtı ki peyğəmbərin həyat yoldaşları bir günah eləyəndə tövbə eləməlidilər. Allah təala bu məsələni bir bəhanə gətirib onu bir məsələ kimi araşdırandan sonra, açıqlayandan sonra ümumi sülmanlara da tövbə eləməyi və özün yaxşı aparmağı bu sahədə bəyan edir ki 8-ci ayədə biz keçən bərsdə burda qaldıq ki ayəni mən oxuyuram, tərcümə eləyirəm və bəhsimizin davamını gedirik ki harda qaldıq biz Aul billahi minə şeytanir <laughs> rəcim Bismillahir rahmanir rahim Ya ayyuhallazina amanu tubu ilallahi توبة نصوحا أسى ربكم أن يكفر أنكم سيئاتكم ويدخلكم جنات تجري من تحتها الأنهار يوم لا يخسر الله النبي والذين آمنوا ما هو نورهم يسعى بين أيديهم وبأيمانهم يقولون ربنا أتمم لنا نورنا واغفر لنا إنك على كل شيء قدير Mənasına diqqət eləyin. Yenə də Allah iman gətirənlərə, ümumilikdə müsəlmanlara xitab edir, nida eləyir: "Ey iman gətirənlər! Sizi yaradan Allah'a xalis bir tövbə edin. Ümid olunur ki, Rəbbiniz sizin günahlarınızı örtsün və sizi Evlərinin və ağaclarının altından çaylar axan cənnətə və bağlara, behiştə və bağlara daxil etsin. Qiyamət günündə, bərzah alemində, elə bir gündə, yəni qiyamətin günündə Allah peyğəmbəri və onunla birgə Allah'a iman gətirənləri xar etməz. Keçən bəhsidə zalımların küfrələninin xar olmasından Ataşın içində nalələrindən söhbət gedirdi. İndi möminlərdən peygambərə iman gətirənlərdən, Əhləbeyt həşiqiylərindən söhbət gedir. Onların nuru dirilmək məkanı olan qəbirdən, yəni qəbirdən durandan haqq-qəsab mərkəzinə qədər qiyamət gününün səhnələrində məhkəmə sahrasına qədər önlərində və sağ tərəflərində hərəkət etməkdədirlər hərəkət etməkdədir. Yəni hər tərəfdən bulara önündən, sağdan bulara bir nur gəlir ki, bunlar qaranlığın içərisində. Çün qiyamətdə insan duranda günəş yoxdur. Bu günəş bu dünyada görəcəyi təzədən dünya, nizami çayinat düzələndə qiyamət alamı acam deyəcək bir yerə təzədən dünya xüsusi bir genişliyi ilə elə bu dünya açılacaq və genişlənəcək və qiyamət səhəri başlayacaq. Burada artıq insan üçün günəş yoxdur, ay yoxdur, qaranlıq, zülmət. Fəqət möminlər öz nuru ilə dünyanın bu başından o başını görəcəklər. Mömin görəcəyi nə var ordunu yox. Amma qeyrimümin, küfrəhli, zalım ancaq qaranlığın içərisində nal ilə və atəşin içərisində Bu da bir işarədə bəhsimiz olacaq. Və orada o möminlər ki, bu şəraitdə gələcəklər, sevinəcəklər, nuran, nuranlaşəcəklər, əməllərinə görə imanlarının mükafatını alacaqlar. Onlar orada deyəcəklər. Yəni belə bir onların da bir duası var. Ey Rəbbimiz, bizim nurumuzu tamam kemal et və bizi bağışla. Qiyamət səhnəsinə gəliblər. Nurla gəliblər. Əlamət idi ki, bu möminlərin nuru var. Bunlar bir əlamətdir ki, bəli bu insan Allahı tanıyıb, Qur'anı tanıyıb, peyğəmbəri tanıyıb, Əhləbeytin tanıyıb, imamları tanıyıb, zamanının alimləri, müctehidlərin vilayət vəqiyi və, və nicat tapanlardandır. Üzündə nur var artıq. Böyründə nur var, sağ tərəfində nur var. Sən hər şeyə qadirsən. Orda da gəlib deyirlər ki, indi bunlar elə bilirlər ki, yəqin buların günahı bağışlanmıb. Bular nəsə burada ola bilər qiyamətin səhnəsidir, məhkəməyə gəliblər və ehtiyat edirlər, deyirlər: "Ləh, bizi bağışla." Orda da tövbə eləməyi fikrindədirlər. Yəni əslində burada bu məna, neçə dənə məna var burada. Biri budur ki, elə o möminlər dünyada xalis tövbə eləyənlər idilər və tün daimən tövbədə olublar. Dünyada tövbə adəti bularda tövbə belə deyək xasiyyəti o qədər buların qəlbində olub hər namazdan sonra hər bir hərəkətində əstəğfurullah əstəğfurullah Allah bağışda Allah bağışda belə insanlar qəbirdən duranda da bu həmin sinxiyət bularda olacaq. Həmin adət bularda olacaq. Bax bu ayə ona dəlalət eləyir ki, orada da deyirlər Allah bizi bağışda Düzdür, bu sözü zalımlar da deyəcəklər, amma zalımlar yalandan deyəcəklər, Allah bağışda. Bu barədə ailələr var. Bu mövzuyə biz girişmirik. Onlar üçün burada yalan danışmağa adət eləyiblər və insanları zülməndən, zülmkarlıqdan orda yalandan deyəcək, ki, Allah bizi bağışda. Allah bizi qatardıla təzədən yaşayaq, təzədən iman oluduq. Onların bəzi ailələrində Allah təbərək etsin, onların Cəns bu nalələrin muqabilində bir nida gəlir. Kəsin səsi üzü. İxsə u. Kəsin səsi üzü. Siz indi də yalandan danışırsınız. Siz indi də iman gətirməmsiniz. Siz indi iman gətirə bilməzsiniz. Siz artıq o haramla yoğrulmuş o qədər günahları eləmisiniz ki, çün dünyada tövbə eləyə bilmədiniz. İndi yalandan istəyirsiniz ki, özünüzü bu atəşdən çıxardasınız. Sizə görə dünyaya qayıtarsoq, həmin cinayətləri üzəliyəsüz. Çünki dünyada islah olunmalıdınız, olmadınız. İndi gəlmisiniz, deyirsiz ki, bizi təzən islah elə. Bu nöqtəyə nəzərdən bax, bu surənin izahlarının davabında biz gəldik, qaldıq. Bu məsələdə ki, Allah təbərək və təala başqa ayələrdə də möminlərə xitab edir. Məsələn, Nur surəsinin 31-ci ayəsində oxuduq ki, Allah təbarkə və təala buyurur: "Tubu ilallahi cəmiən eyühel mu'minun le'allakum tuflihun." Ey möminlər bir yerdə, ey iman gətirənlər hamınız bir yerdə tövbə eləyin. Yəni yığılışın bir məclisə məsələn bir mənası budur. Yığılsın bir məclisə bir duayı təvəssül, bir duayı kumil Ya hansı bir duaça mənzil təşkil edin, bir yerdə Allahdan bağışlanmaq zə diləyin. Bu özü bir məsələdir ki, hədis iqtisada var və müxtəlif hədislərdə gəlib ki, möminlər Əhləbeyt aşiqləri əgər məscidlərdə, Hüseyniyələrdə, evlərdə şərait olan yerdə 1 nəfər, 2 nəfər, 5 nəfər, 10 nəfər bir yerdə Allahdan bağışlanmaq diləsələr, Allah təala hes keçə rulların günahından bəz bağışlanmayan o belə deyək böyük günahları gərək bir yerdə doy eləyəsən. Niyə görə bunda özünün səbəbi var, hikməti var ki, ola bilər o möminlər içə duayı dilərlər, ağlayırlar, duı təvəssülə gəliblər, Allahdan bağışlamaq dilərlər, o özü günahkar olsun. Allah Taala onun yanında olan başqa bir günahsız, ondan az günahda olan möminin ki, duası qəbul olur. Onun səhasında bunun da günahı bağışlanır və duası qəbul olur. Bu möcüzədir, bu ilahi bir eşqdir. Allah təala bu cür möminləri yığır bir yerə, deyib bir yerdə tövbəlüyün. Yəni bir yerə gəlin, bir yer qurun, bir Əhləbeyt qurun, bir məscid tükün, bir ev tükün, orada yığılışın bir yerə. Bir yer çox mühümdür. Bu nöqtəyə nəzərdən. Və birliyiniz olsun, müqavimətdə də bir olun, mübarizədə də bir olun. Birinizi tutanda o birləri o müdafiəlin, atıb bir-birinizi qaçmayın, bir-birinizə kömək olun. Polad kimi olun. Bu ayələr həddən artıqdır. İzzətünüzü bir yerdə qoruyun. Peyğəmbərin ətrafında olun, alimlərinizin ətrafında olun. Alimlərinizi gözünüzün qabağında tutub aparsınızlar, siz belə boş-boş baxmayın. Necə peyğəmbərə Müminlər canını verdilər. Siz də alimlərinizi qoruyun. İmkan verməyin gəlib sizdən bir nəfər alim böyüyüb, yetişib, tarixi bir alim dilə və 20 il zindanda yatsın. Sən də elə çababdan yey, caz və mübarizə aparma. Bu Quran ayələrin hamısı gəlir. Buna çıxır ki, bəli, bir yerdə olmaqlıq çox mühümdür. Ona görə də namaz cəmaata görən nə qədər diqqət verilir. Nə qədər təkid olunur 10 nəfərə kimi hesabın Allah bəyan eləyir. 10 nəfərdən keçdi Allah bilir heç kim bilməz hesabını. Mələklər də bilməz hesabını. Fəqət mən bilərəm. Nədir nədir 10 nəfər yığılıb bir yerə bir dənə məsciddə Əhləbeyt xeyməsi tikib və orada namaz qılır. Bunun hikməti nədir? Allah bilir. Bax bu minvalla biz bu bəhsin davamını eləyirik ki, həmin ayənin davamında Allah təbariyhə tələb bir yerdə yığır həm bu dünyada həm axirətdə peyğəmbərnə möminləri əhləbeytlə möminləri diqqət eləyin bir yerdə olanda Allah təala izzət verir, qudrat verir möminlərə. Vilayət fəqhi niyədir bu günləri əhləbeyt məktəbinin izzətidir, qudrat simvoludur üns bir yerə yığılıblar. Alimlərin özləri üçün rəhbər seçiblər, fasiqə rəy verməyiblər, zalıma fürsət verməyiblər, oğruları çıxartmayıblar başlarına, şahid veriblər, mübarizə aparıblar və öz müctehidlərin vilayətə fəqihə vilayət veriblər. Yəni o qüdrət qüdrətə gətiriblər onu. Xalq isəsə zalıma rəy verir. Yəni istəsə deyəndə istəməsə də sussa zalım gələcək onların üzərində. Yezidlər tarix boyu hakimiyyətə gəliblər. Niyə görə? Çünki xalq mübarizə aparabilməyib. Xalq uyub, yatıb, qorxub, şahadətdən qorxub və imamlar necə bir-bir gözlərinin qabağında şahadətə yetirib. Susublar indi də o cür. Amma bəzi xalqlar var, xeyr, ayılıb bilir, məsələni başa düşür və şahid olur imamı gəlir, rəhbəri gəlir çıxır vilayətə. Və o da səbəb olur ki, imam zamanın müqaddəma zuhurna müqaddəmat olsun. Ha hə bu nöqtəyə nəzərdən Allah təbarək və təala izzəti də, qudratı da, məxsus ehtiramı da bu cür insanlara verir. Bu cür xalqlara verir. Diqqət eləyin, Qurani-Kərimdə Muvaffiqun surəsi 8-ci ayədə o xeyir oxuyur. Və lillahi l-izzatu və lirəsulih və lilmu'minin. Əجر Peyğəmbə Allah peyğəmbər Allahla, peyğəmbərlə, möminlər bir yerdə olsa, onlar Allahın qudratından, izzətindən irs alacaqlar, dadacaqlar. Buyurur ki, qudrat, izzət Allah'a məxsusdur. Və rəsul Allah da verir peyğəmbərinə və il möminin və möminlər ki eşqlə bu yolda dayanıblar. Mübarizə aparırlar, müqavimət aparırlar, zalıma rəy verməyirlər və ayılıblar, oyanıblar. Bilirlər ki, bəli mən qurtardı tay Sovet hakimiyyəti qurtardı. İndi gəlsin bir oğru, gəlsin mənim məmləkətimdə, mənim müsəlman məmləkətimdə fitnə, fəsad, fəhşliyyə açıq saçılıq nəsə sün bu müsibətlər mənəvi maddi nöqteyi nəzərdən belə deyə də de, çapulçuluq qulduruluq və burda möminin izzəti var. Allah buyurur: "Sən mənə iman gətirmisənsə, sən peyğəmbərə, onun əl-beytinə sənin Aşura məktəbün var. Sən bu mübarizə, müqavimət meydanında şəhid olana qədər çəkilmə." Necə İmamın 72 şühedalar. Necə bəzi imamların yanında tarix boyu 5-10 nəfər də olsa mübarizədən qalmayıblar. Sən də o cür. İzzət ordadır. Zillət də insan gedə, xalq gedə, müsəlman məmləkəti gedə bir oğrunun, bir quldurun, bir şarabxorun, bir qumarmazın əlinin altında zəlil qala. Bu zəlalət özü bir günahdır. O xalq üçün, o nəfər üçün, o möminlər üçün Və İmam Hüseynə (ə.s.) bu zəlalətdən çıxmaqdan ötürü zülmün müqabilində həm özü şəhid oldu, həm balalarını verdi, həm bütün əsabı Bəni Həşim yaran şehidə. Burcu Heyhat minə zillə. Sən Yazid fasik, şarabxor, kumarbaz. Sən özün məlumdur, hamı bilirsən kimsən. Sən gələsən müsəlmanlara ağlı öyrədəsən, deyəsəm mən sizin rəhbərirəm. Elə bil evə gətirib oğru salmışsan, oğru qumarbaz gəlib evin içinə girsə nə düz düzərsən? Amma cəmiyyət bu zalım, zülmçər Yezidləri çün evini bu cəmiyyəti bir ev kimi hesab eləmir, özünə çordu nadandı, cahildi. Elə bilər ki, bunun evinə girməyib kifayət idi də o birsinin evinə girir. O birlər tutur, mən elə vəziyyətim yaxşıdır. Bu bir nadanlıqdır. Bu bir, bir cəmiyyətin cəhalətidir. Qış yuxusuna yatmaqlığıdır ki, ailə miyiblər və illə ailəsa diqqətlə baxsa görər ki, xeyr. Əslində mənim alimmi bu götürür, aparır zindana? Bu mənim izzətimdən izzətimin əleyhinədir. Bu mənim ehtiramımı sındırdı, bu dinin ehtiramını sındırdı, bu Allahın əzəmətinin müqabilində qlınc qaldırdı. Bu peyğəmbərin, Quranın, Əhləbeytin, Aşuranın prinsipləri ilə dabanda-banana ziddidir. Mən burada buna imkan verməli deyiləm. Nəinki alimin, möminin heç bir kəsin haqqının paymal olmasına mən imkan verməli deyiləm. Mübarizə aparmalıyam. Mübarizə aparmaqdan üçün nə etmək lazımdır? Təşkilatdarmak lazımdır. Müqavimət məktəbinə qoşulmaq lazımdır və alimlər savadlı, geniş, hər tərəfli dünya və dini savada elmi, ilahi ilmi malik olan böyük şəxsiyyətləri, böyük şəxsiyyətləri seçib lider kimi təşkil edib onun arxasında dayanmaq və onun yolun davam etdirməyi və bu yolda şahadatə qədər getmək təşkilatı şəkildə, əqli nöqtey nazərindən, məntiq nöqtey nazərindən, təbliğat, təşvikat bütün sahələrdə məntiq bunu tələb eləyir. İslam bunu deyir, izzət burdadır. Bax ona görə də bu ayanın da bu tamamında Allah Tebaraka ve Teala xüsusi bir qeyd gətirir. O da budur ki, əgər müsəlmanlar Əhləbeyt təşiqi Allahın ehtiramını qorusa, onun göndərdiyi hüquq və qanunlar əsasında cəmiyyət idarə olunsa və peyğəmbərin və onun Əhləbeytinin və ona iman gətirən müsəlman cəmiyyətlərinin, möminlərin, alimlərin İhtiramı qorunsa Allah Taala qiyamət günü necə peyğəmbərlərə məqam verir, Əhləbeytə məqam verir, o möminlərdə gətirir. O atəşin içərisindən ki, hamı yanır, əksəriyyət atəşin içində fəryad eləyir, onların içərisindən Allah onları qorur, xarlıqdan və zəlalətdən çıxardır. Diqqət olun cəmiyyət mömin möminlər məmləkət əhlibeyt aşiqləri isə millətçi bu dünyada zəlil olsunlar. Xar olsunlar. Allahın izzetinə, Allahın qudratına arxayın olub qoşulurlar vilayət məktəbinə, vilayəti alimlərə. Bu da səbəb olur nə? Allah Teala qiyamətin günündə onları xüsusi bir dəstə ilə gətirsin. Diqqət eləyin ayanın davamında buyurur ki: "Yevm Əvvəl oxuduq ki, bəli, tövbələn, Allah sizi bağışlayacaq, günahlarınızı keçəcək və keçər inşallah. Sonra buyurur ki, bir gün gələcək hesabkitab günü. Siz ki tövbə ilə durursunuz, siz ki ayıl durursunuz, siz ki rəhbərlərinizi tanıdınız, siz ki imamınızı, peyğəmbərinizi, Quranınızı bu yolda hərəkət edilən müqavimətə qoşuldunuz. Buyurur: "Yəv məlla" yühzillallahu nabiya vallazina amanu ma hu diqqət olun bu bir gün gələcək bir gün gələcək siz ki bu möhkəm müqavimətdə dayanduz və iradə göstərdiniz bir gün gələcək ki Allah təbərək və təala peyğəmbərin və onun əhləbeytin bütün peyğəmbərlərlə bir yerdə və onunla və ləzi ilə məəhu və onlarla onların yolu ilə bir gedən əhləbeyt yolun gedən aşura yolun gedən ləbbeyhəsin yolun gedən o toplumu o xalqı xar eləməyəcək la yuhsinullah onlar xar olmayacaqlar onlar zəlil olmayacaqlar amma ondan qabaqki ayədə nə nə qeyd etmişdi Eyühel kafirun gün gələcək orada zəlil olacaqsınız. Yəni o zalımlara deyir ki, siz ki burada zülm eləyirsiz, möminləri incidirsiz, Salman Əhləbeyt aşiqilərinin başına olmazın müsibətini açırsınız, sizin cəzanız atəşin içində zəlil olmaqlıqdır. Amma möminlərə də deyir ki, ey möminlər, siz tövbə eləyin, siz müqavimət göstərin, siz Allahın izzətindən, qudratından bəhrələnün. Əgər Möhkəm dayansız Allah sizə qudret verəcək. Necə vilayət-i fəqihə bünnər qudret verib və bütün dünyada artıq əbər qudretlər artıq iqrar ediblər ki, qutardı da bu vilayətlə, bunlarla heç vaxt biz kəlləkəlliyə gələ bilmərik. Ancaq fitnə proqramları gedəcək, fitnə təbliğatları gedəcək, müsəlmanların başın zalımların əli ilə qarışdırmaq gedəcək, amma qudret nöqtəy nazardan artıq bunları Mümkün deyildi məhəmməd zamana çatacaq inşallah bu bayraq, bu Əhlibeytin bayrağı Vilayətin əliylə. Buru siz əgər tövbə eləsəz, siz peyğəmbərlərlə, imamlarla birdə olasınız və sizin zəlalətdən xəbər olmayacaq. Allah icazə verməz sizi zəlil olasınız. Niyə görə üçün tövbə eləyirsiz? Üçün indidən yolunuzu seçmisiniz. Peyğəmbərlə bir yerdə olanlar qiyamətdə burur. Əmənu en-nabi vəlləzinə əmənu peyğəmbər və ona bircə şey iman gətirənlər. Təbii ki, peyğəmbər deyəndə yəni onun əhləbeyti ilə bir yerdə söhbət gedir. Peyğəmbər və onun paq əhləbeyti 14 məsum vəlləzinə əmənu. Onun bir yerdə olanlar nədilər? Onlar o kəssər idilər ki, dünyada öz malları ilə, canları ilə, vücudları ilə, tülləri ilə Bütün Allahın onlara verdiyi o eşqlə hər tərəfli şəkildə Allah yolunda peyğəmbərin, Quranın, məktəbin, Əhləbeytin məqamın ilahi məqamları qorumaqlıqla bu məqama çatdılar. Çün peyğəmbərin adını çəkənlər çoxdur, amma o olan olanlar Əhləbeytə Əhləbeyt Əhl deyən çoxdur, ondan olmaq başqa şeydir. Yəni burada xalis söhbət Şiədən gedir. Peyğəmbər və onunla olanlar kim qaldı? Əhləbeytçilər qaldı. Əli əleyhissalam kimlə idi? Peyğəmbərlə idi. Peyğəmbər dünyasını dəyişdik, kim qaldı o ilə? 5-6 nəfər. Aşıqlər, Salman, Əbu Zə. Bu gün də elə o cür. Əhləbeytlə, "Labbeyk ya Hüseyn" deyənlər kimdirlər? Vilayətin yanında aşıqlər. Qalanlar hara gediblər? Namaz qılırlara, qalanlar gedirlər fitnə fəsadat dalıcan. Da Farsıqı tərifi elərlər. Zalimin xidmətindədirlər. Zalımın belə deyə zülümlərini malalayırlar ki, bəlkə bunun zülmü şey olar, bəlkə bundan məqam qazanar. Bəziləri vəzifə dalıcan müxtəlif bəhanələrlə o əsl bir yerdə olmaqlıq, yəni malı ilə, canı ilə, vücudu ilə mən məsələn bir nəfərlə deyirəm ki, biz biriyik, tamam. Bu birliyi son nəfəsə qədər birliyi idi. Yəni ki, bu gün belə, o gün belə. Bax bu birliyi Allah təbərək və təala gələn önə çəkir. Deyir, onunla bir yerdə olanlar bu tərəfdən də zalimlərin də birliyi var. Vəlləzīna ma'ahu aşaddu 'aləl kuffār. Rəhəmā'u bəynahum. Bir ayə var, diqqət ilə üşün. Deməli tövbə surəsinin 88-ci ayəsində Allah təbərək və təala bu birliyi belə bəyan eləyir. Buyur, "Vəlləzinə mə əmənū məhū". Onlar ki, peyğəmbərlə nə əhli-beytlə bir yerdədilər, onlar budur. Tərifi deyir özü. Onlar kimdilər? "Cahədu bi-ənvəlihim və ənfusihim". Birlik bu da. Elə mən dedim, "Lə iləhəllah, Məhəmməd Rəsulullah namaz qılın, oruç tuturam." Deyirəm də, də mən, bilirəm. Xeyr, bu müqəddəmədir, amma bir olmaq deməyir. Bir olmaq nədir? Allah bəyan eləyir. Hansı surədə? Tövbe surəsinin 88-ci ayəsində buyurur ki: "Onlar ki, välläzînu âmanû məhû. Onlar ki, Allaha peyğəmbərlərin bir yerdə iman gətiriblər və onun bir yerdədidlər. Nârınlar cihadu, mübarizə aparırlar, müqavimət göstərirlər, çalışırlar, bütün malı ilə bir ənvâlihim" Birinci ittifaqə malı ilə bir adam ki malını vermir, bu canını da verməyəcək. Malına qıymayan insan yalandan deyir ki mən canımı da verərəm. Quran-Kərimdə hər də mübarizədən, müqavimətdən söhbət edir, əvvəl maldan gedir. Malını verirsən, verə bilirsən, fədakarlıq maldan əgər qəlbi ayıra bilib Allah yolunda malını xərcləyə bilirsənsə, deməli canını da verə bilərsən. Yox dünyaya elə bağlanmısan, o maluya elə bağlanmısan ki, ondan ayrılanda ruhun titrir və özüyü itirirsən, deməli sənin imanın o 100 pillədən hələ 1-ci-dədir. Hələ ora çatmamısan. Ora çatmaq lazımdır. Ona görə də bax peyğəmbərlə və onun əhl-i beyti ilə bir yerdə olanların birinci xüsusiyyətidir cihad. Mübarizə meydanındadırlar. Mütləq Biri imamların hərəmin qoruyur. Biri, nə bilim, Yəməndə zalımları qoruyur. Zalımların müqabilində insanları qoruyur. Biri zindana düşüb orada fəaliyyət eləyir, orada təbliğat eləyir, orada dinin qoruyur. Biri, nə bilim, elmi sadə, biri Əhli Beytdə, biri orada, biri burada, biri ticarətdə hərə bir yerdə mübarizədədir. Həm bir yerdə gəlib yığışa bilməz. Amma qəlblər bilir. Qəlblər bilir. Diqqət olun buların bi olmağının başqa bir əlamətini də malı ilə və canı ilə bir yerdə olmağa deyilə birlik. Yoxsa dildə ay başa dönüm qurban olumla iş keçmir. Əlamət bilinə görə bu insan malı ilə birinci, ikinci də canı ilə xidmətdədir. Allahın, Quranın, peyğəmbərin əhləbeytin yolunda. Bu cür əlamət yoxdusa namaz qılmaq, oruç tutmaq bunların heç birisi Onlar möminin sifətidir amma o birlikdən hələ söhbət getmir. İkinci bu xüsusiyyət ki, birlliyə dəlalet eləyir, peyğəmbərimizin əhləbeyti ilə bir yerdə olmaqlıq diqqət üçün çox mühümdür. Bugünkü zamananın açarıdır, kilididir, bəyanıdır. O hardadır? O Fət surəsinin 29-cu ayəsindədir. Diqqət ilə ayə, oyaq buyurur. Vəlləzîne məəhu əşeddər vələ kəffar rəhəmə u baynahum onlar içə Allaha sevir peyğəmbəri onun əhləbeyti ilə məəhbu bir yerdədir yəni birliyində biri budur da yığılıblar toplaşıblar bəli bunlar nədir bunlar küfrə qarşı zəlama qarşı zülmkarə qarşı ədalətsizliyə qarşı yəzidə qarşı və zülmkarə qarşı nədir əşiddadı, şiddətlə mübarizə aparırlar. Qəti şəkildə bunları bu mübarizədən döndərmək olmaz. Polad kimidilər. Bir var şiddət, bir var əşəd. Əşəddi, məsələn, ən şiddətli şəkildə bunlar bütün vücudu ilə zülmə müqabilində, mübarizədə, müqavimətdə vardılar. Amma özlərinə gələndə bir-birinin arasında rəhəmo və beynahum, bir-birinə qarşı mərhəmətlə, bay Qurban olum, başa dönüm. G keç buradan otur. Gəl durum otur yerimdə. Çörək yeyimsəncə qabuyuum. Süpürgəni ver mənə. Yəni təvazökarlıq nə qədər bu möminlər arasında mərhəmancılıq. Mən üstümə qışqırdım bağışda, çox bağışda. Bir dən hiçsəndün səhv eləmişəm bağışda, xahiş eləyirəm Allah razı olsun. Halal ilə. Yəni necə ud doğma, hələ ruhamo, rəhmat nədir bu başqa bir mövzudur ki, Buna biz çox girişmirik ki, rəhmat kəlməsi möminlər arasında nəzər olmalıdır. Bu da bir əlamətdir. Bəli, bu cür insanlar ki, təvazökarlıq eləyə bilirlər, möminlər arasında Əhləbeyt aşiqlərindən söhbətkidir. Fədakarlıq və təvazökarlıq bir-birinə münasibətdə bu ən mühüm möminin əlamətlərindən biridir. Ola bilər möminlər əsəbləşsinlər, hiçsənsinlər, nə bilim bir-birinə sərzil sözü, səliqəsi amma kulminasiya budur ki, mehribançılıq. Qəti şeytan bunların arasına girə bilməz. O tərəfdən də mübarizədə, müqavimətdə polad kimi bir yerdə. Baş bu da özü bir bu ayədən ələ gəlir ki, Allah Taala niyə görə möminləri, peyğəmbər və onun əhl-i beytinin yolunda olanlarla bir-iki olanları xar edəməz. Xar edəməz. Ayənin Müxtəlif qismətlərlə biz tanışıq, yenə də bəhsimiz bu ayənin üzərində qalar. Sonuncu qismətindən biri ayədə e, Allah Taala-dan dua olunur. Yəni məlum olur ki, istər yenə deyirəm, möminlər, qeyrimöminlər dua eləyəcəklər. Yəni orada aql var insanda. Qiyamətin günündə insan dirilib, torpaqdan təzədən durub əbədi ömür. Möminlərin öz duaları var zalimlərin öz nalələri var, duaları yoxdur, nalələri var. O nalələr içində zalımlar qalacaqlar. Allah bəzi möminlər də ki, iştibah eliblər, düşüblər o zalımların atəşin içinə, sonradan onları Allah dualarını qəbul eləyəcək şəfaət var, qadib gələcəklər. Amma onlar ki, necət tapıblar, mömindilər, bu ayədə ona bir işarə var. Deyirlər ki, "Rəbbənə Rəbbənə ilahi Ey biz yaradan Allah. Ey biz yaradan Allah ki bizi təzədən dünyada gəldin, yaratdın. Yenə də bizi yaratmısan. Yenə də bizi yaratmısan. Bizə nur vermisən. Bizim əməllərimiz bizə nuru, nuranlaşdırıb cəmaət qaranlıqda qalır. Biz dünyanın hər yerin öz nurumuzla, proyektorumuzla belə deyək, nurunun şüası o qədər ki dünyanın başından başını görür. Amma özü görür başkasının nurundan istifadə eləmək olmaz. Hələ biri çıraq yandırım, mən də gedim, bəurumda elə şey yoxdur. Çördü insan başkasının nuruna nisbətən orada özünün nuru olmalıdır. Özünün işığı olmalıdır. O da indiki dünyada əməli ilə, namazı ilə, ibadəti ilə, müqaviməti ilə, fədaçarlığı ilə, əhl-i bayt qiymətlərini bərpa etməliyi ilə, tövbə etməliyi ilə bütün bunlar nur verir insana. Orda bu bu kəlmə gəlir ki Yəqulu ilə Rabbena etmimlana nurana. Bular o qədər nuranlaşıblar, görürlər ki bu nuranları məsələn axıragədər getmir də çatmır buların bu gözəlliyi, nuranları. Deyir ilahi biz başqalarının da bəzi nuraniyyət var, hər yeri görürlər kainat aləmin. Allah bizim də nurumuzu təkmilləşdir. Yəni indi ki məndə var, az qılmışam də namazı. 40 yaşımda başlamışam. İlahi mənim bu sənin dərgahında ən böyük arzularım budur ki, bu məqamı mənə dərinnəşdir biyas. Bu nuru mənə çox alt. Diqqət ilə. Vəxfirlənə bizi bağışda. Yəni o bağışlamaqlıq həmin bağışlamaqlıqdır ki, elə bu dünyada da istəyirdi. Allahdan nə istəyirlər dünyada? İlahi ihtina sıratal müstaqim. Qiyamətdə nə istəyirlər? İlahi, Rabbena etmimlena nurana. Orda demir ta etdən sonra, tun ordan düşüb Sırat-ı Müstəqimə ibadət elib, tövbə elib, mübarizə aparıb, fədakarlıq elib, dünyanın fani, boşboş cəfən-cəfəng o arzularından canını qutarıb, Allah yolunda qəşəng bəndəçilik elib, indi Sırat-ı Müstəqimə düşüb, amma onun da məqamı var Sırat-ı Müstəqimin. Çoxlu nuru səyir. Allahdan çoxlu nuru istəyir. İlahi, ətmimlə na nurana. Sora nə istir? Dünyada nə istirdi? Ehdinas sıratul müstəqim. O nur da orada həmin sıratul müstəqimdə idi. Dünyada nə diləyir? Rəbbena xfirlənəlunubənə. Dünyada bunu istəyir də. İlahi günahlarımızı bağışla. Ali İmran surəsi 193-də. Axirətdə nə istir? Rəbbena vəxfirlənə. Ayəndə davamında deyir İlahi, bizi bağışla. Bəs Mümin nə qədər dünyada istighfar eləsə, Allahdan bağışlanmaq istəsə, bu adətlə damarlarının içərisin sinxiyyətin, zatın pərvəriş versə ölənə kimi qəbirdən durandan da sonra ilə həmin adətlə, həmin xasiyyətlə, həmin ikhlasla, həmin o xalis tövbə ilə orada da Allahdan deyəcək, "Rəbbənə vəxfirlənə, bizi bağışla." Yaxşı bəndəcilik eləyə bilmədim. Yaxşı xidmət eləyə bilmədim ilahi. İmkanım az oldu. Ömrüm az oldu, çox ibadət eləyə bilmədim. Malım az oldu, çox xidmət eləyə bilmədim. Canım əl vermədi. Ən müqabilidə gedən, ən öndə gedən meydanda gedə bilmədim. Qıraqda qaldım, başda qaldım. Belə şeylərin dərdini çəkəcək mömin orda. Hələ o Peyğəmbərin Əhləbeytin yanında deyəcək ilahi bizim günahımızı bağışla, bizim nurumuzu təkmilləşdir və bu ayələri, bu səhnəni, sözümüzün bu qismətində, sonunda məhz bu kəlmələri, məhz bu parçasını, məhz bu səhnəni Allah təbərək və təala gətirir. Bugünkü gündə sənə, mənə, bəşəriyyətə, Əhləbeyt açıqlarına çatdırır ki, mən də Ordadakı o peşman olanların içərisində olma. Yəni orda deyəsən onsuz da məni bağışla, amma indi sənin fürsətin var. Dünyada olanda, malından, canından istifadə elə, ilmindən, fürsətindən istifadə elə, məqamı indi çoxaldı, nuru indi çoxaldı. Orda gedəndə nur səmə verəcəm bir şey, amma burada indi fürsətdir ki, sən daha çox fəaliyyəti ilə, daha çox ibadəti ilə daha çox fəaliyyətin, elmin, məqamın yüksək olsun ki, Allah da orda səni bir ləhsə də olsa peyğəmbərdən sallallahu əleyhi və səlləm və əhləbeyt məktəbindən ayrılmasın. İlahi, izzət və cəlal və xatir bizləri bu yolda qəbrə gedənə qədər nurumuzu təkmil elə. Ətmimlənə nurana və qəbrə gedənə qədər vəxvirlənə zunubənə bütün günahlarımıza qələmi əf çək ta bizi inşallah birinci gündən dəhşətli vəhşətli qəbr gecəsindən qiyamətin durub sənin mərhəmətinə məxsus qoşuna qədər bizi peyğəmbər sallallahu əleyhi və səlləm və onun paç əhləbeyti ilə bir yerdə qərar verir. Vəsallamun aleykum və rəhmetullah bə